Sağ ol Kemal. Bravo.
Sağ, sağ. Əli, sağ ol. Oyunlarda əməli. Salam qədərsən. Oyun 5-də də oyun. Mən bu birisi çəmpiyonatın oyunları gedir. Ona görə cavab verəm. Yaxşı. 5-də gələrsə. Aspardadır, hə. Yox, burada yox, burada yer var da.
Var idi, var idi. Əzildi deyən Tural. Tural. Yeah.
Tuba. Thank you.
Bəli. Elə kimi sanmışsan. Oyunları çəkirəm qardaş. 3-cü meydandayım, oyunu çəkirəm.